Pula ehtiyacım vardı. Keçen də gəldim bura, bu parkinki. Qardaş, burada mənim iki dənə qızıl dişimi bunlara çıxartdım. Apardım, qoydum lambarda, oradan pul götürdüm. Sonra bu lambarda pulu ödədim. Həmin dişləri geri aldım. İndi gətmişəm bunlara. Bilmirəm nə baladır. İki dənə bu həkim mənim bu dişimi salamır. Bilmirəm bunlara mən həkim deyim. Bacı deyim, qardaş deyim, bilmirəm. Bilmirəm, bax bu dəqiqə mən dərdimi kimə söyləyim. Vallah bacarmadım bunlarla mən. Bizim düzəltdiyimiz dişi lap gedin çəkicilə vurun, çıxarda bilməzsiniz. Tam ağrısız diş istəyirsinizsə bizim klinikaya müraciət edin. Şokoladlar yiyin, isti ilə soyuğu qarışdırın, semçika çıxdın. Siz buna görə heç narahat olmayın, biz sizə görə kampaniya yaradmışıq bir klinika olaraq. Bir diş çıxardana, o birisi diş pulsuzdur, amma mütləq ikisi də çıxmalıdır. Qorxmayın, cəsarətli olun. Bizə dişlərinizə əmanət edə bilərsiniz. İki nədən işsiz? Faizsiz, halde cəhli. O elə deyildi. Biz inşaatda işləyəndə idi o sözlər. Haa, bizdə 32... Azar! Bizdə 32 dişini birdən çıxardığına super endirim var. Deməli, 32 dişini birdən çıxartdırırsan, bizdən estetik əməliyyat paketi... Bizdən xüsusi bir kampaniya var. Estetik əməliyyat paketi hədiyə verilir. Bu 32 dişin birdən çəkdiyi, bunu estetik əməliyyat paketi hədiyə edəcək. Həkim sizinlə də işləyə bilərəm. Ona nə edirsən, aparat istifadə edəyim. Ona aparat da lazımdır. Hə, ona orada çəkicdən zırdan nə var orada gör, plaskop çəkən zırdan. Öldüm ana. Yani sen ölmüşsən, niye özümə demirlər ki, qorxmayasın? Birini çıxarsan, obuslar töküləcək onsuz da. Bir dənəsinə bağlıdır. Adamın 31 dənə dişi çürüyüktü, bir dənə sağlamdı. 31 diş, bir dənəsinə bağlanıbdır. Əlcə, əski zad var orada? Hə, var. Əli əski yoxdur, əlcə eləmişsin. Deyiləm, ay ətir, dəmanə çox pisdir, valla. Sənin yanından çıxmadım, ətir. Elə dedilər, mənə də xoşuma gəlir axı. Ağaq-bağ dişlər, gülüm-səcüləsə, gülüm-səcüləsə, buradan vurur, orada parlıdır. Ətir, mən ona buna dülüləm, dedilər, ona buna dülüləm, dedilər. Siz görsünlər, bilinə dürüst göstərdi, bəyəndi. Dedim, bir dən olaq, o yan, bu yan düşərlər, gələləm yanıma da. Gələləm, gələləm, oradan da mənə bir şey eləyərsən. Həkim elə birinə göstərdim, getdim, heç bir şey. Kimə göstərdim, getdim, heç bir şey. Gördüm, ay, əti, görməz olaydı. Bili deyəlim, qala qaçı, qala dözsün. Dedim, bəsə, buna da bir dənə incin içində şmili deyirlər də, dülüşə şmili. Şmili göstərib, göstərməz olaydım, ay, əti, oy. Əti, bir də onda qayıldım ki, yer deyəm. Elə bil, mənə şaqbarına tədirib, şlaqbar. Dəl döləsindir, mən də dəlmirəm əçib. Yaşın yığdım, yaşı əlimdə. Həkim, bu nə danışırmış? Mən də başa düşmədim. Deyəsən, tırla toqquşub, şaqmanla toqquşub, məsələ bir şey. Bir tər adam idi. Hə, bu gəlmişdi də bayaq yağımıza. Oradan niyə gəldi soran belə oldu? Başı bəlalı deyir, deyəsən. Haa, yəqin ola bilər də, yəni, yəqin kamazda da var. Bizdik nə var ki burada? Doktor, gün necə keçdi? Bugün biraz zəifdir, 4 nəfər gəlir. Zəif deyəndə ki, elə diş düzəldirsiniz ki, doktor, vururam, qırılmır, yəni... 4 nəfər idi, ola bunu 4 nəfərin qalır. 4, 5... Həkim, boşsuz.